Salam axşamınız xeyir, hər kəs salamlayıram izləyicilərə. Dünənləri Ruslan qardaşım dünən sonra elə mən hər birinizə təşəkkürümü bildirirəm. Ruslan bəzi sirləri burada açdı. Yəni elə biz bütün Azərbaycan xalqı da hamıya bəlli oldu ki, bu cinayətkar qrup hansı işlərlə məşğuldur. Yəni əslində heç mən özüm haqqında heç vaxt danışmalı sevməmişəm. Amma Ruslan o sirləri açdığına görə mən bu günləri o şeylərə aydınlıq gətirmək istəyirəm. Deməli, İlham müəllim, 2016-cı ilin aprel döyüşlərində birisi de indi çox vaxt demişik burada, artıq tamamen məlumdur. Bizim kəşfiyyat qrupumuz Elmar Allahverdiyevin başçılığı elədiyi kəşfiyyat qrupu düşmənin Qafanlı, Seslan istiqamətində, Qafanlı tərəfində, Seslan istiqamətindəki postu yardı. Hansı ki biz girdiğimiz postu 44 günlük müharibədə birinci korpus o posta yaxın gedə bilməmişdi. Amma bizim qrup oranı iki sahada yardı, götürdü. Yəni sonradan özlərinin təyinat nəticəsində qaytardılar, verdilər özlərini. Və orada o posta biz girəndə postun bütün şəxsi heyətini hamısını məhv etdik. Və o düşmən əsgəri ilə də mən əlbəyaxa çıxdım. Yəni o mənim yaxın qohumlarımdan dəfələrlə deyibcəm, yenə də deyirəm. Mənim yaxın qohumlarımdan 20-yə qədər şəhidim var. Atam birinci Qarabağ müharibəsinin 50-dir. Dayım Mehras Mahmudov, Tərtərin igid oğlanlarından biridir. Mehras Mahmudovu yəni Tərtərin hər birisi tanıyır. Dayıma görə mən elə kəşfiyyat peşəsini seçməyim də dayıma görə olubdur. Çünki ateşkəs dövrünə düşdüyü üçün mən kəşfiyyat bölüm peşəsini seçmişəm. Çünki qisasımı almaq istəmişəm hər bir zaman. Çünki daim onsuz da öz qisasını alıbdır. Onu tanıyanlar, onun döyüşdə olanlar qəşəng bilir. Eləcə də atam da kəşfiyyatçı olubdur. Atam da tanıyanlar bilir ki, nə tər döyüşübdür. Yəni hətta bilməyənlərə də deyim ki, o vertolyotun Xocalı hadisəsində vertolyotun yanındakı qucağında uşaq olan kimsə rəhmət için bizə deyir ki, bunu da çəkin. Həmən o kadra hamı baxıbdır. O kadr mənim atamdır. Yəni birinci Qarabağ müharibəsinin iştirakçısıdır, əlildir hal-hazırda. Yəni xidmətimiz Azərbaycan xalqına, dövlətinə xidmətimiz layiqincə olubdur. Və mən daimin qisasını almaq üçün düşmən postuna girəndə o düşmən əsgəri ilə əlbəyaxa çıxdım və deyək ki, belə deyək ki, mən onu iki yerə ayırdım. Bilmirəm, indi bunlar onlara nə qədər təsir edib ki, bilmirəm. Ancaq Ali Baş Komandan təşəkkürümü bildirirəm buradan. Ali Baş Komandan da həmən hadisədən sonra İlham əli, mənim söz sizin gəlin gəlir də sizə. Normal, normal. Əlbəttə ki, əlbəttə ki. Bəli, Ali Baş Komandanımız da o hadisədən sonra çıxdı. Efirə dedi ki, düşmən əsgəri ölmək istəmirsə, rədd olsun Azərbaycan torpağından. Yəni, biz öz üzərimizə düşəni eləmişik. Hal-hazırda öldürdüyüm, çox öldürmüşəm, hətta deyə də yetirmişəm mən düşmən. Amma bu biraz başqa cür oldu. Çünki orada bizim 20-yə yaxın şəhidimiz var idi. O şəhidlərimizin qisası, mənim ora gedəndə daimin qisası artıq o bir döyüş idi. Döyüş psixologiyam belə hazırlanmışdı. Yəni öz yaxınlarımızı itirmiş desəm, mənim də silahımız da hamısı köhnə silahlar idi. Birdən atqaz edirdi, birdən atırdı. Mən düşmənimi qəddarcasına öldürdüm. Heç gözümü qırpmadan. Ben buna görə də heç də peşman deyiləm. Əslində həmişə demişəm, yenə də deyirəm ki, yaxşı eləmişəm. Mən kəşfiyyatçıyam, mən silah işlətməli deyiləm. Mənim üstümdə bıçaq olmalıdır, mənim üstümdə ox olmalıdır, mən belə şeylərdən istifadə eləməliyəm.
Qaldı ki, onu mən anama hədiyyə göndərmişəm. Yenə deyirəm ki, ona görə də fəxr edirəm ki, mən daimin qisasını alıb və düşmənin bir parçasını öz anama hədiyyə göndərmişəm. O kəsdiyim, o öldürdüyüm düşmən isə Ermənistanın Xaç ordeni ilə səhv eləmirəmsə təqdim olunmuştu ona. Xaç ordeni ilə medal almış olan idi. Yəni düşmən də olsa mən orada həqiqət deməliyəm ki, son damla qanına qədər döyüşdü. Yəni o silahı onu qurtarandan sonra, yəni o fiziki güc də mənə, yəni döyüşdə uduzmadı. Yəni düşmən də olsa mən düzgünüm deməliyəm. Yəni ki, hal-hazırda onun bir neçə yerlərdə heykəlləri qoyulubdur. Hətta onun həmən o biz girdiğimiz postda belə onun heykəli var. Hal-hazırda siz son bu dəqiqə bilirsiniz ki, ermənidədir. İnternetdə də girib baxa bilərsiniz. Yəni adı da Kərəm Suloyan idi, erməni. Bunların hərəkətlərindən belə başa düşmək olur ki, yəni bunlara döyüşən olan, bunlara nətər deyim, qeyrətli olan lazım deyil. Elə bunlara özləri kimi tərbiyəsiz, özləri kimi benamuz, nə bilim, özləri kimi vətən xaini insanlar lazımdır. Bunlara düşmən partalayan, düşməni məhv edən oğlan lazım deyil. Yəni bir daha bu Ruslanın söhbətindən aydın oldu ki, bunlar həqiqətən də vicdansızdırlar. Bunlar həqiqətən də her şeyə əl atan tərbiyəsizdirlər. Yəni bunların hər bir şey gözləmək olar. Yəni ki, İndi burada bir dənə də söhbət var. Məsələn, İlham müəllim, sat ora ayın 7-si ilə 8-i sat gəlmişdi. Satı ora, yəni Hikmət Həsənov gətirə bilməzdi. Satı ora birbaşa baş qərargah rəisi Nəzimədin Sadıqovun əmri ilə gələ bilərdi və yaxud da ki, Müdafiə Nazirinin əmri ilə gələ bilərdi. Yəni onlar elə bir qüvvədir ki, yəni onları korpus komandiri orada çağırtıra bilməzdi. Bir dəqiqə Yəni üzr istəyirəm, Emir Bey, bu məhv bəli bəli şey budur. elədiyiniz, bəli, Bəli erməni budur. budur ama Bəli budur. Muxtar Budur. Bey, Bu da təşəkkür edirəm. bu da o şərəfsizlərin prezidenti de ona atasına medal verir ölümündən de sonra. Deyim ki İlham müəllim, elə bu da onun bəzi yerlərdə heykəlləri qoyulubdur. Üç də dörd yerdə belə heykəli qoyulubdur. Budur. Budur. Adı da Kerem Soyan. Abi, ver, aydın. Bəli. Ha, devam edeyim. Şeylerim karıştı. Bu Yani o Ermeninin bir de adın soyadın değil, neceydi o mahvelediğiniz Ermeninin adı soyadı? Kerem Suloyan. Kerem, ha, bir şey verin, ha, bizim adımız. Ha, Aydındır, Kerem devam Suloyan. edeyim. Bəli, Kerem Suloyan. Ne bileyim, vallahi. Ha, o satı ora Hikmət Həsənov gətirə bilməzdi. Mən bunu tam məsuliyyətlə deyə bilərəm. Çünki onların Hikmətin ora heç bir qarışacağı yoxdur. Hikməti müdafiə eləmirəm. Ondan da zəhləm gedir. O vətən xaindir. O alçağın tərbiyəsidir. Qaldı ki orada mən bir dəfə də demişəm bu fikrimi. Yenə də təkrarlayıram ki o, əgər bu bizdən qabaq o Kərimovlar danışır. Tanıyıram bu oğlanı. Özü çox da belə qeyrətli bir oğlandı. Belə xidmətim olmuyorsa ama tanıyıram. Görürsünüz neler danışır. Neçə 19 il vətəninə xidmət edən oğlanı görürsünüz nəzir eləyiblər. Hələ İlham müəllim çoxları var ki inanın ki qorxularından çıxıb danışa bilmir ama elə bir ki nətər deyim təkdədirlər də. Hamısı hər çıxmağa hazırdır. Ama çıxmırlar nədənsə. Çünki o qədər bunları qorxuduqlar ki, bunlar çıxıb haqsızlıq danışa bilir, deyə bilir. Ama hamısı şikayətini ediblər. Defilə çıxmasa da ama şikayətlərini ediblər. O korpus, o korpusda xəyanət var idisə, İlham bəy, o korpus tamamilə ləğv olunmalı idi. Birinci korpus deyilən bir şey olmamalı. Ən azı o korpus rezervə getməli idi. Əgər orada xəyanət varsa.
Orada da xəyanət ola bilməz. Mən demişəm, yenə də deyirəm. Afer döyüşlərindən bizi arxaya çıxartmaqlarının ört-basdır eləmək üçün öz xəyanətlərini bizim üstümüzə atıblar ki, güya ki burada vətən xainləri var. Bak, vətən xaini de budur. Bak, bu efirde göstərdik. Vətən xaini budur. Bak, bir nömrəli tərtərdə Afer döyüşlərində idarəsini hamısı bu eləyirdi. Orada heç o korpus komandirinin adının heç bir rolu yok idi. Ha, bu idarə edirdi. Bakın. Görün. Bak buna bak. Buna bak buna. O Qabil'in sözü olmasın. Bak bu mış oxşuyur bak. Gör bu bir hele şehit veren oğlan oxşuyur bu. Şehit veren komandir oxşuyur görün bu. Ya, yanağından qan damır bu. Ne Elif bileyim Bey, adam. Bəli. bəli, Elif Bey, mən sizə bir, bu saata qədər ki bu işgəncə prosesi ki həyata keçirdi, o Bəli. deyirlər ki o 057'nin Bəli, hərbçisi, 057. siz onlarla bir yerdə xidmət edirdiniz, yoxsa onlar ayrıca bir kəşfiyyat taboruydu? O necə onlar, baba o işgəncəni məhz o saata qədər o işgəncə eləyənlər ki var idi sizləri, onlar Bəli. konkret kimlər idi, hansı hərbi birləşmənin onlar O, əsgərləri idi. Yəni onlar hərbçilər. korpusa tabi idi. 057 nömrəli hərbçisə bir kəşfiyyat taborudur orada. Tərtərin o girəcəyində yerləşir hal-hazırda. Yəni bizə tabi deyildi. Yəni korpus 700-sə məsələsinin tabi deyildi. Birbaşa korpusa tabi idi. Onun da Həsənov tabi idi. bəli, Həsənov var idi. Nə idi adı yadına çıxdı? Məhərrəm Bu Həsənov. Məhərrəm Həsənovun onların tabur komandiri Məhərrəm Həsənov idi. Hikmət Həsənovun da əmisi olub. Bütün tabor cəlb olunmuşdu o işgənciyə. Bak o kəşfiyyat taboru hansı cəlb Orada olunmuşdu ora? Nə qədər gedir? mən tanıdıqlarım, hətta orada indi burada adlarını çəkmək istəmirəm, amma orada ən yaxın tanıdığım insanlardan da var. Məsələn, birinin adını çəkə bilərəm. Tərtərdə hamı tanıyır. Əhməd müəllim var. İdman müəllimidir. Əhməd müəllim mən orada onu gətirmişlər oradakı yəni idmançıdır, o yaxşı məsələn döyüşdə olandı. Gətirmişlər ki, orada işgəncələrə versin də onu. O birinci mənə Əhməd yaxınlaşanda müəllim, bir bəli, dəqiqə təzə tələsin. gəl. Elnur Bey, bir dəqiqə zəhmət olmasa, bir dəqiqə Aha. necə? Əhməd müəllimi gətirmişlər ora. İşgəncə vermək üçün gətirmişdilər. Mənə yaxınlaşdı, məni də tanıyır da. Kim Yaxınlaşdı, gətirmişti? dostluğumuz var. Kim gətirmişti onu ora? Onların komandirləri də, yəni hükümət ya nə bilim, onlar gətirmişdilər ki, o uşaqları orada işgəncələr versin. Mənə yaxınlaşdı ki, Bir dəqiqə özür istəyirəm. Bəzən bu belə deyim də o konkret üstündə dayanmalı məsələnin üstündə tez keçirik. Sonra da yadımızdan çıxır o. Bu Əhməd dediyiniz nə vəzifə sahibi idi ki o elə? Heç nə orada mahiyyə idi. Mahiyyə idi, yaxşı vay vay olandı. Yəni idmançı olandı. Mənə yaxınlaşdı ki, Fərzəliyev, nə məsələdir? Dedim ki, Əhməd sənsən? Dedim ki, hə. Dedim ki, Əhməd, burada bu başqa bir şeydir. Çalış ki, bura girməyəsən. Dedi, oradan deyirsən. Dedim, vallaha. Qaç get. Dedim, mən dediyim söz deyirəm, ha. Dedim, buradan Fərali'ye, get Fərali üstündə türmədə yat, amma bura girmə. Bu oyuna girməsən. O da mənim sözümdən qulaq astı. O oradan qaçdı, çıxdı da oradan. Yəni heç kəsə o əlin vurmadı. İndi bu dəqiqədə deyir ki, Allah balanı saxlasın. Nə yaxşı deyirsən o vaxtımı alçıldadım, mən oradan çıxdım, qaçdım deyir. Heç kəsə əlim dəymədi. Harada o Əhməd müəllim harada indi? Bu dəqiqədə xidmətdədir. Dəsən bu döyüşlərdə yaralanıbdır qazı kimi. Yəni Soyadı ki, ne əlim dedin? vurmadı. Yəni tanıdığım insanların bir Əhməd ne yadından sırf soyadı. Yəni bir yadı neçə tanıdığım insan. ne? Əhməd kimi bir dəqiqə özür istəyirəm tələsməyək Elnur Bey. Ha. Bu Əhməd kimi başqa kimlər ora cəlb olunmuşdu? Bak tanıdığınız o kəşfiyyat taborundan orada. Maxeylər olsun, zabitlər olsun, gizlilər olsun. Başqa kimlər cəlb Valla olunmuşdu? o hemen Kimlər cəlb olunmuşdu? orada şey var idi, zabitlerden var idi. Sonra tanıdığım uşaqlardan çox idi. Biraz indi adları yadından çıxıbdı onların. Neydi adları? Bax, Maşev Sənan da oradan gelmişti bizim tabora, bir qadıya. Hamısı oradan gelmişti. O
Onların əksəriyyəti, o işkəncə verənlərin, İlham müəllim, əksəriyyəti bizim spesnazdan, o spesnazın atxodları deyək də. O spesnazın atxodlarıdır. Hikmət Mirzəyev onları təpik vurub qovmuşdu oradan. Sonra Hikmət Həsənov da onları gətirib başda oturtmuşdu. Spesnazın atxodları idi. Bax bu camaata bu zülm verən orada.